Bugün səhər saatlarında Qubanın Qarxun kəndində baş verən yanğın da söndürülüb. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətinin rəhbəri Gülçin Metiyevanın ATV xəbəri verdiyi məlumata görə, od tayasından başlayan yanğının yaxınlıqda yerləşən yaşayış evlərinə keçməsi ehtimal olduğundan, Nazirliyin Dövlət Yanğına Mühafizə Xidmətinin, Xüsusi Riskli İxilas Etmə Xidmətinin, Şimal Regional Mərkəzi Müvafiq Qüvvələr və Nazirliyin Aviasiya Dəstəsinin 2 helikopteri hadisə yerinə cəlb olunub. Görülmüş tədbirlər nəticəsində yanğının daha geniş əraziyə yayılmasının və daha böyük itkilərin qarşısı alınıb. Qeyd edək ki, yanğın nəticəsində sahəsi 100 və 80 kvadrat metr olan iki ev, sahəsi 100 kvadrat metr olan digər evin 30 kvadrat metrlik hissəsi, ümumi sahəsi 120 kvadrat metr olan 6 ədəd tövlə və 4 ədəd ot tayası yanıb. Ətrafdakı evlər, tövlə və ot tayaları yanğından mühafizə olunub. Qeyd edək ki, hadisə yerinə baxış keçirən rayon rəhbərliyi və müvafiq qurumların rəhbərliyi zərər çəkənlərə müvafiq kömək göstəriləcəyini də bildirib.